Dəmir yolu ilə Bakıdan Qəbələyə 3 saata çatmaq mümkün olacaq. Report xəbər verir ki, bunu Azərbaycan Dəmir Yollarının sədri Zavid Qurbanov deyib. O bildirib ki, Qəbələ istiqamətində olan dəmir yolu təqribən 45-46 kilometrdir. Azərbaycan Dəmir Yollarının sədri yolun coğrafi mövqeyinin bir qədər çətin olduğunu deyib. Həmin yolda sürüşmələr ola bilər. Belə ki, dəmir yolu məsləhətçi firmaların nəzarəti altında tikilir. Yolun bu ilin sonuna qədər torpaq yatağı bitəcək. Çalışırıq ki, yol və yol yatağını bitirək. Sürət orta hesabla 100 km olsa, 3 saat ərzində Bakıdan Qəbələyə getmək mümkündür. Xatırladaq ki, Cavid Qurbanov bir müddət əvvəl gələn ilin yay aylarına sərnişinlərin Bakıdan Qəbələyə sürət qatarı ilə gedə biləcəklərini qeyd etmişdi. O, həmçinin əlavə etmişdi ki, bu istiqamətdə əlavə 11 elektrik qatarı, 3 dizel qatarının alınması vacibdir.